Hər kəsə salam, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Səməd Urğun adına Akademik Rus Dram Teatrının aktyoru İbrahim Çingizin səhhətində problemlər yaranıb. Bu haqqda sənətçi özü sosial şəbəkə hesabında məlumat yayıb. İbrahim üzünün şişkin olduğu selfisini paylaşaraq bu sözləri yazır: "Baba şişir. Bütün işlər qaldı. 20 tikiş qoyulub." Son xəbər az xəbər verir ki, Məsələ ilə bağlı bizim medianın əməkdaşı aktyorla əlaqə saxlayır. İbrahim bildirib ki, dişi çayışdığı yerdə kökündən iki yerə bölünərək sınıb. Çayışdığım yerdə dişim kökündən iki yerə bölündü. Məcburiyyətdən əməliyyat olundum. 20 tikiş qoyuldu. İndi yalnız sağalmasını gözləyirəm. İşlərim töküldü qaldı. Qeyd edək ki, İbrahim əməkdar artist Çingiz Əhmədovun oğludur. Dünyada ve Azerbaycanda olanlardan haberdar olmak istiyorsanız, kanalımıza abone olup desteği için videonu beğenip paylaşmayı unutmayın. İzlediğiniz için teşekkürler.